Assalom. Kitob o'qishmon beri avlodlar torbetiga xush keldingiz. Mening ismim Nuriya Rahmat. Ko'rayotganingizdek, bugunmi kitobni sirtda o'qib berishni planladim. Bugun o'qib bermoqchi bo'lgan kitob Uyg'ur xalq rivoyatlari degan kitobdagi bir necha rivoyat. Ya'ni Iparxon, Amanu Sahalla to'g'risidagi bir rivoyat. Anglayotamsizlar? Haqqlar ko'karib ketyapti. Mən hazır durğan bu yer kəntimizdəki Gölbu deyilən bir kiçik qədimi qələ olub. Bu qələ dövlət dərəcəlik qorudulduğan rayon. Atrafın bir kərsi qoya. Mana. Bu gün hava şundaq yaxşı. Bayatın beri şamal xeyli küçükdü. Hazır xeyli besiq yaxşı boğatdı. Xoş. Aldı bilən Kiparxanı oxub verək. Hidayetullah, yani Abba Hoca tarafından Üçtürkban'a koğlu betilgen Saidiya Xallıqının serdari Emir Muhammed Han'ın Nur Elanur Han isimli bir nevrisi bulup, o güzellikte tanrış yok iken. Bu Perhiza sifatli kızının boyudun tabi kipar kurap durduğallık için onun ismini kişiler Kipar Han deyip atışır iken. Kipar Han atkı minişki mahir bulup, canda acayip batır iken. O bir qaytim işin kuru ləşkərlərə bilən bolğan cəngda əsirə düşüb qatdı. İşin kuru, yəni Manju xallarının ismini görsüdü. Onu Beycinə elib verib xanıqı görsüdü. İşin kuru xan Kipar xanını bir görübla aşk bir qarar bulub hoşudun ketibdi. Şunun bilən bu qızını məcburi məlikilikki qobıl qıbdı. Kipar xanının rayın tartışı üçün onunla qılmağan xoşamit qalmabdı. Nemi tələb qılsa, şunu dərhal bicirdiğallıqını bildiribdi. Lekin əl yurt pıraqıda bağırı küyüb ateş bolğan Kipar xan. Xanın bu iltifatlarına qılca pisən qılmay, həmişə muğnunub xəmkül götübdü. Bu halını səzgən işin kuru, xan Kipar xanının köğününü kötürüş üçün onun yəkəndəki uruq tuqqan yurtdaşlarını Beycinğa məcburi köçürüb gelib, orda yenidin. Məxsus məhəllə acırtıb, onlarının oqraqlaşdırıbdır. Və bu qeyrindaşları bilən Kipar xanının almın bulub ötüşəyə şərt hazırlab verirdi. Bıraq, xanının bu iltibati Kipar xanının miskin könlünü götürənməmdir. Bu məlikə yenilə xanqa könlünü vermək, xapçılıq içində ötək verirdi. Amansız qalğan xan Kipar xanının yenə kirəb, İy məlikəm, Sizgə barlıq şapa itimini körsəssəm, məndək bir şanı şərkətli xanqa, xanış bolğunuğuzda pəxirlənmək, yəni nemişki özünüzni muncubalı avarçılıkə salısız. Çırayınız künseri sarğayıp keti batıdı. Sizgə, yəni nemi lazım? Eytim, mən bica kəltürümən, dəb sorabdı. Şunda Kipar xan, yəni xanqa xəzəb bilən tikilib, minin yurtumda meyvisi altın, yupırmığı, Kömüş, Şeyh-i Polat, yedi, kipar bolğan bir dərək var idi. Şunu seyğindim, dəbdi. Bu, qandaq dərəkdü, dəb, əyran qalğan xan, dərhal ləşkər beşi, suçin bilən Akimbək, Əbəydullah'a Moşundaq dərəkni dərhal orduğa köçürüb kerişke fərman düşürübdü. Suçin bilən Akimbək xan, tələb qılğan bu xasiyyətlik dərəknin cigid ikkəlligini qararlaşdırğandın kiyin, bütün Üçtürkban xəlqiqə seliq çürüb, 100 yağaç tonga cigidi köçürüb, Beycinğa yötkəş buyruqını saldı. Məcburi halda nəticə mınlıqan yoxsul dikqanlarga cigidi köçürülgən tonga yağaç tonlarını kötürüzüb, Üçtürkbandın həydətini qalıb. Məhbuslar, qussuzluq və aşlıq azabı da bir keç gündüz yol yürgəndin kiyin, bir qonalğıda məsləhət qılışıbdır. Xanın bu yarlığı həmimizni ölüm gelib barıdı. Mənzilgi yetib barğıcə həmimiz ölüm tügəyimiz. Yetib ölgücə etib öldəb tükən. Canını bunda qeynıqıcə ya ölüm, ya körüm dəb bıraqlı qozqılaydı. Dəb bədlişibdir. Piğanı taşalmay turğan jigitlər şu an avaz qoşub, hərəkət kelib,
Jigide kaçılanğan hämme toñlarını çekip taşlatdı. Qolığa tayaq toqmaq alğan qozğılanqçılar şu keçedala 10 mıñğa yetipdi. Su Çin ve hakim bəgini öltürüp onun çeyreklerinin rası ədəbini verdi. Bu jigide jigliqi dep atılıpdı. Xanın jigide köçürüş pärmanı bərbat bolğandan keyin işin kuru xan qahrı qazapke kelip kipar xanını qattıq vasitlar bilen qolğa keltirişke urunupdı. Şunun bilen bir günü özünün məqsidige yetmekçi bulup kiparxanın ojırsığa kirip zorluq işletken iken bu çipbetli kız karşılık görsütüp koncideki piçak bilen xanını yenik yarlandırıbdı. Şunda kızımı Eligar xan Pärizat kızdın zali köngünü üzelmepti. Bir mezgili ötkendin kiyen tüzülüp kalar dep kiparxanını apsığa tapşırıp özü başka cayğı sayayıp getirdi. Ordunu başkuruş turğan Şinkuru xanın anısı öz etrafıdaki xüsumetçi Melike xanışlar bilen Şinkuru dövlət xanı turuqluq nəsəbsiz bir oddi oyalğa tütünləy əsir bulup kətdi. Navada onundan pərzən körüp qalsa xallıq təxtimizdən varısı bulup qalıdı. Uçaqda bizdən nəsəbimiz üzüldü. Şuna bu oyalını dərhal gözüm yoxdış kerek dəb suikast planlandı. Nəticədə bir amal tipi Kiparxanğa zəhər verib öldürübdü. Şinkuru xan qayıtıp gəlgəndə orada xan işləri birlikdə. Kiparxan zəhər içib özünü özü öldürüb aldı deyə məlum qılışdı. Kiparxanın şıqqıraqını köyən xan qatdıq azap içinə qapdı və uzun ötmək köyüb dərdi də ürübdü. Kiparxanın cəsidi aşı cəydiki xallıq qabristallıqıqa dəqli qılınqan ikən. Eytip bergüçü Abdurşit İslam 1983 yıl hatırlandı. Yeni bir rivayet sizlere okup vermek için olan yeni bir rivayet Aman Isahan. Motolanın havası. Mukamnın 17. pri Melike-i Aman Isahan'ı mıydı? Bu xenim Sultan Abdurşit xanın xanışı idi. O, öz dəvrinin yiganə şairəsi bulub, Divan Nəfsi, yəni Nəfsi Şiirləri Toplami namlı şiirin bir kitabını yazğan idi. Xəttatlıqda üstün maharətli iyi idi. Muzika ilmidimi şunda kamalət ilgisi idi ki, Sultan onunqa taqatsız aşıq və ixtiyarsız şeydə bolğan idi. Sultanın bu məlikini öz nikahıqa iliş vəqəsi mundaq bolğan idi. Sultan öz vəzir, əmir və ləşkərləri bilən paytaxtı Yəkəndin atınıb çıxıb, Tarım dəryasını boylab Təqlimakan dəştigə çıxarğı yüzləndi və neçə gün şu ətraflı boldu. Sultanın keçiləri diqqança satı kiyimlərini kiyib, Konuçi musafir süpüdüdə səhra yaqınlarındakı öylərdə qeyribanə qonudığan və şu yol bilən əməldarlarının rəiyyələrə zulüm sitəm qılğanlıqını təkşürdüğən adeti bar idi. Bir günü sultan şu yosunda əkrəm atlıq bərə məhrimi bilən bərə xarab öyə konuç süpüdüdə kirdi. Bu öy Məhmud atlıq bərə otuncunun öyü idi. Bu Melike bolsa şu Mahmud'un kızı idi. Sultan öyünün bulunmada turğan bir tamburunu görüp gelip Mahmud'dan tambur çelip berişini talep kıldı. Mahmud: "Ben tambur çelişini bilmeymen. Bu şu kızım bana tambur elip ber" dep hap kılıp aldırğan kızım çalıdı. Dep cevap verdi. Sultan: "Emse kızımız çelip bersin" dedi. Mahmud kızığa əmir qaldı. Kız təmbürünü elib, pəncigah muqamığa şundaq çaldı ki, sultan hayran qaldı. Bunu kız öz yazğan bir şiirini muqamğa silib oqığanda, sultan kızının muhabbetdə köyüb, beyhoş bolub kətdi. Şiirinin başlanma beyti mundaq idi. Xuda, sana yüz şükre, bizge adıl padişah qıldım.
Fikir miskinge Abdurrishidxonni panah kıldı. Bu gazelnin şürge beyti mundaq bağlanğan idi. Ey nefsi, uluq tanrıga keç gündüz dua kılğın. Eğer şah haqqıda dua kılmışsan, qattıq günah kılğan bolısın. Faqala. Haa, yaxşıdırdın lan mı? Aman neyse. Gazel tamam buluşuğa Sultan aldırab. Nefise degen şair kim? Siz bu gazelini nereden ügengen? Dert sorgan idi. Kız, Xaqning gazelini mu yat edip yüremdikin? Mən Navoiy, Fuzuli, Zəlilinin şiirlerden başkını okumaymen. Bu gazel üzümle. Nefise menin təxallusum. Dert cevap verdi. Sultan onun neç yaş kirgenlikini sordu. Atısı 13 yaş kirdi. Bir cevap verdi. Sultan fihime ayran buldu. Ancaca ama Nisahinim kopup öz yazgan bir neçe şiirlerini ekilip görsetti. Xitinin hüsni, özünün hüsni bilen bəsliş etdi. Padişahının bu xatını şunca küçük... Hop, meyye gibi bir... Küçük bir kestlenci. Küçükemiz hili yoğan gösterdik bunu. Padişahının bu xatını şunca küçük Narasidinin yazgınağa şendisi gelmek. Kene emse, men qarab turay, bir şiir yazıp beqin. Degen idi, kız duvet kalem ve kağız ilip gelip tövendeki beytini yazdı. Mensi, Xuda, bu bende bana tolumu gumanlıq gözlü qaridi. Goya bu öyde bugün akşam men üçün bir tiken ündi. Sultan külüp, şendim, şendim, meni məskara kılman, dedi. Ve mehremi bilen taşkırağa çıkıp, biz elik elimizde ketip kaldı. O, leşkargahıya berip, vəzir əmirlərge bolğan əhvalını bayan kıldı. Beşiğe taş keyip, üstüge dəvaj yaptı. Dərhal un koy və şai ətləslər təyarlıdı. Tün 20-də 40 kişi Mahmud'un öyüge kilip, məqsətini bayan kıldı. Padişah özünü aşkara kılıp, toy kılıp, kızını nikahı aldı. Bu məlikə 20 yıl padişahının nikahını turdu. Hıdayet Allah bu kızga şundak akıl paraset ata kılgan idi ki, tərifləb ultırışının haciti yok. Divan nəfsini yazdı. Xotun kızlarga nəsiyyat kılış məzmunu da Əxlaqi Cəmilə, yəni Güzel Əxlaq namlıq bir kitabını yazdı. Şuru Hulqulub, yəni Qəliblər Şərhi namlıq bir risalı yazdı. Şairlik, nəğmiçilik və xəttatlıq doğrusu da bunun da mənli kitab az. İşrət Əngiz, yəni Şatlıq Qozqoğucu namlıq bir muqamnımı bu məlikə icat qılğan idi. Küşlük Rəşk Yüzsidin Sultan bunu öz namını qılıb alğan və şu bu içə nəğmiçilərə öyütülgən. Bu məlikə 34 yaşında toxutda vapat bolğan deyilir. Məlikə aləmdən ötkəndən kiyin Sultan özünü öltürgürək halətki yetib səvdaylıq kesiləgi muqtalab oldu. Sultan axarı yığlab aləmdən ötdi deyilir. Möcüzünün tarixi Musqiyun namlıq kitabının elindir. Xoş, qızıq nikə, yəni birini oq birəyə. Rabia Kaşğari dəb bir rivayət mübəklam qızıq qarlıq dikən, şunu oq birəyə. Yusuf Qadırğan Qocam zamanısı da Rabia Kaşğari digən bir şairə ötkən dikən. Onun acayip bir adeti bulup, her haftanın peşembe günü namaz digerdin kiyin öğzüge çıkıp yıldızlarga karab münacat okuydu ki. Tün nesbi bolganda
Hojırsığı tüşüp, azraq ğızalınıp, bir dem aram elip, şer yazıdıken. Onunğa bu işine ustası ügetken bulup, 7 yaşıgın başlap, dağımlaştırıp kelgendikten. Rabia, rəsili bulup, yeşi sən işi vatkan bolsunu, dekin adı anısının yatı kılıp koyup, koyuş doğrusu deki təlifini rət kılıp unumaydıken. Sayranla, sayranla. Ha. Rabia kız için sayra atam sile. Namlaştırıp okuyur oraya. Hem de gibi bunu almayla okşaydı bula. Tinçlanma desem tinçlanmayla. Kış. Lekin ata anasının yatkı kılıp koyuş doğrusudaki talepini rət kılıp unumaydıken. Amal tapalmağan biçara ata ana ilaçsız her ketin kelgen elçilerini en tayin təsdikte özürü bilen kaytırıdıken. Bu uçur kandak bolgan qazının kuluqağı yetibdi. Qazi Rabia'nın dadısını çağırıp, kızınız bu obdan nesihet kılsınız. Bizim bu memleketimizde kızlarının yatkı buluş kararlı işip geçse başka kişilerge günahı yetiyordu. Şuna kızımızın turmuşunu vururak oğuşsunuz dedi. Ata kızıga köp, nesihet kılsını Rabia asla kulak salmadı. Kazi belgilep bergen mühlet işip getirdi. Şuna bilen kazi bu işini Yusuf Kadırhan'a məlum tuttu. Padişah bir günü Rabia'nı orduğa çağırdı, onun yatıq olmasının səbəbini sorardı. Rabia, muşu dünyada xotun kişinin işi nəhayət cıq, amma onu ərlər bilməkdi. Mən 13 ildən beri Osmandakı yıldızlarını sanab, ayallarının işi bilən yıldızlarının sanı tən tikəyən digən oyğa kəldim. Mubada yıldızlardan bir əri çüşüb kəssə, ayallarının bir türlük işi qısqırğandak konuşdu bolu mən. Şuna Osmandakı yıldızlar mubada azlab qalsa, onunla keyin yatıq buluşunu oyluşup görmem. Yusuf Kadırhan bir az oyunup alğandın kiyin. Akıllı kızım Rabia, məqsidinizi düşendim. Ayallarının işi hakikaten köp. Ama bunu etiraf kıladığallar yok hesabda. Mən bu tənsizlikini onşaş üçün xanlıq namıdan yarlıq çıxırımın. Siz aldı bilen yatıq bulun, üy tutun, tərzəndik bulun. Bizden bu elimizde her kandık adamdan bir cübde üyü buluşu lazım. Cübde yok makansız kişiler, yipi yok leglektek, tuturuksız geliyordu. Yaş aşka işenç doluq olmaydı. Baş kuruş təz, perzent bulmuşsa çoğlarının nam nişan yok aydı. Izı üçüdü, şuuru kuruydu. El yurt teyirip sinip harap oludu. Rakiplerinin veyran kılışı uçuraydı. Atı boğularımızın hasiyetlik yatkan cayları nicislarının ayığı da harlanıdı. Dert. Rabia Uluqşah'nın mehriballıq bilen kılgan nesiyet edin təsirlenip yatıq buluşka makul boptu. Bunun din həmmeylen memnun boptu. Şunun din kiyin Yusuf Kadırhan hocam iki türlük yarlıq çıkırıp bütün memleketke elan kıptı. Biri cübdü bolğan, teni sağlam, her kandak erkek bir haftalık iş oqtudun kiyin her peyşembe günü keşte ayallarığa peyşembelik birip ayallarının aşı bir haftalık əcrini yandırışı. Bununun başka yine her kitimki heyt ayam külleri erkekler ayallarığa ve ayal cinsdiki kişilerge heytlik biriş, bir yürüş yaş kiyimlik təyarlab üstüveşini yenilab biriş qarz. Mubada kimdi kim peyşembilik ve heytlik berelmese, onda adam erkek hesablanmaydı. Bu kaidini evlatın evlatıkça devamlaştırış lazım. İkinci, Rabia'nın şiirlerini Rabia Kaşıgari namı bilen küçür tarkıtış. Muşu yarlıqdın kiyin Rabia Kaşıgari'nin namı El Arsı'ı tarkılıqdı. Şiirleri avam arsıdı okuladığan boptu. Erkekler ayallarga peyşembelik, hekik birinigan adet bugün geçe devamlı şikayetti.
ayallarının nersini ilip aladığan, onlardan birer nerse tana kıladığan kişilerini, xotin kişiden peyşembelik tüleydiğan, dep mesxir kılış şununla da kalgan iken. Eytip bergici Osman Qasım. Mana roz eytimiz kiliş aldı da, hitlik aladığan hanımlara, hanımlarını aldın tebrikleyin. Makul bugün müşünçilik ok berek. Ma pakulatoru kokrap hili avar kıldı, endi hili tinçlip kaldı. Makul emse aman bulun, keler hep ki, keler ketim kirşeydi. Hoş. Hoş bakla, hoş, endi men ketime.